Quraşdırma çox asandır. Bugün sizə ev kamerası seçərkən nələrə diqqət etməli olduğunuzu izah edəcəm. Ən önəmli məqam görüntü keyfiyyətidir. 2K yüksək dəqiqlikli video çəkiliş sizə hər detalı aydın görməyə imkan verir. Kamera təkcə gündüz deyil, gecə də keyfiyyətli görüntü təmin edir. Otağın hər küncünü görmək üçün kamera həm üfüqi, həm də şaquli hərəkət etməlidir. Bu, heç bir nöqtənin nəzarətsiz qalmamasına kömək edəcək. Hərəkət aşkarlama funksiyası olan kameralar evdə baş verənləri izləməyi asanlaşdırır. Kamera hərəkəti qeydə aldıqda telefonunuza bildiriş göndərir. Siz də dərhal reaksiya verə bilərsiniz. Əgər təkcə izləmək deyil, müdaxilə etmək də istəyirsinizsə, iki tərəfli səs funksiyası olan kameralar ideal seçimdir. Uşağınızı və ya ev heyvanınızı uzaqdan sakitləşdirərək onlara təhlükəsiz olduqlarını hiss etdirə bilərsiniz. Qonaqlarla danışa və ya şübhəli şəxslərə xəbərdarlıq edə bilərsiniz. Səsli idarə etmə funksiyası olan kameralar sizə kameranı əllə toxunmadan idarə etməyə imkan yaradır. Amazon Alexa və Google Assistant dəstəyi ilə kameranı rahat şəkildə yönləndirə bilərsiniz. Tapo C200 və C220 kameraları yüksək görüntü keyfiyyəti, məxfi rejim və şifrələmə xidməti təklif edir. İstədiyiniz zaman kameranı deaktiv edə və ya şifrələyə bilərsiniz. Bu qədər sadə.